Qızlar, biz uşaqları qoymuşuq Sarxanla metro parka. Metro parkla biz oturmuşuq. Bayaqda mağazaları gəzirik. Sarxana yubka axtarırdı. Bir dənəsini tapdıq. Zamoku da xarab oldu. Çox bəyəndik onu, amma dedi ki, mənlik deyil, gedib dərziyə. Nəysə ki, bayaqdan baxırıq mağazalara. İndi bir dənə çay içib, belə bir qəşəng desert sifariş elədik və bunun bilmirəm dadı necədir, amma görünüşü bilirsiniz də, mən belə nude rəngləri çox sevirəm. Sən mənə bir söz demə. Suyun içindədir Mərva. İndi gedirəm Mərvaya bir dənə mayka almağa. Gəl bura Mərva. Getdim mayka aldım. Gəlmişik second cupda burada. Qəşəng kofelər var. Darçınlı və fındıqlıdır. Bunun necə gözəl iyi var. Bundan çox qəşəng cappuccino çıxar. Burada endirimlər var idi. Vallahi heç bilmirəm endirimli məhsullar almışam yoxsa yox. Amma bir dənə belə maskalar götürmüşük endirimə. 1 manat, nə bilim neçəsə qəpikdir. Sonra bunu bu kişilər üçündür şampun. Bunu da özümə sprey və bir də qəşəng skrab götürmüşəm. Bir dənə baxın necə gözəldir bu seriya. Gözəl rəngi, ay da superdir də. Alistarın skrabı var. Əslində bu skrablar 60 manat olmalıydı da. Mən bunu Adorda 60 manata görürdüm. Burada 43 manatdır. Hələdəki endirimi də var 29 manata. Bilmirəm götürüm yoxsa yox. Çünki bir dənə skrab götürmüşəm. Məncə hələ ki kifayət evdə də varımdır. Hər şey gəlirəm, 15-20. Alam. Bundan başla. Çox maraqlıdır ki, burada nələr var. Bilmirəm, içindəki xoşuma gələcək yoxsa. İstədim. Hər yerdə axtardım, tapdım axırda onu. Sənə halaldır. Özümdə də var. Ona özəl. Məndə də var, yəni belə çəkilməz. Qızlar, mən deməli bunu Sarxanada İnarsa görmüşdüm. qolbaq axtardım, tapa bilmədim. Yox, mən bunu taparsan. Baxın kim alacaq, söz verir. Mən bunu Sarxanada gördüm. O qədər bəyəndim. Sağ ol, çox sağ ol. Ona sənə özəl. Onu istəyirdim ki. Mən bu Mərvanındır. Bu da Mərvanın. Mərvaya da ki, axırıncı gün bildim gələcək. Mərvaya bax, hə? Belə bir Görün nə gözəl. Mərvaya mən əslində bu günlər belə bir şey almaq istəyirdim də. Yəni 2 dənə brasletdir belə. nə Bir də gözəl. dodaq üçün. Hə. Ayda Mərva, gör nələrim var. Sən Mərva ilə gedəcəksən. Hə, biz hələ gecəyə kimi fırlanacağıq. Uşaqların Elə. kartoşka frisi. Bir də bunların qəşəng belə sotidir. Bax, sən kapışkan belə idi ya. Bunu biraz da belə çəkmək istəyirsən, hə, onu da. Xırtılı salat mən şey yemişəm, badımcan. Ananasını yeməmişəm. Qızlar, mən neçə vaxtdır ki, dırnaqlarımı belə edirəm, mindal, uzun formada. 3 gün. Neçə kvadrata çox istəyirəm kvadrat eləmək. Xüsusən də Sarxanada. Sən ümumiyyətlə həmişə səndə kvadrat olur çox vaxt. Həmişə. Çox vaxt olur da, hə? 99%. Bir dəfə mendal elədim, onda bir dəfə saxladım. Hə, çox qəşəng yaraşır. Bu məndə İncə bütün qalır hamısı. məncə belə. Bax, məndə hamısını da qızılı eləmişəm. Bir də baxıram mənimki də qəşəngdir. Baxın, məndə də qəşəngdir qızılısı. Belə də qəşəng qalır, amma bu da çox fərqlidir. Bir dənə bax, əlvi bir dənə belə elə. Görürsüz bir dənə bu elbə ki nişan üzüyü kimi. Elə bu üzüyə uyğun eləmişəm. Çox qəşəngdir. Sən də nasib et. İkinci dəfədir ki, labubu alıram. Elə sevinir. Hansı, aha yaxşı, hansı rəng istəyir? Dağıtdın. İnşallah bu çıxmaz da. Mərva xanım. İkinci dəfə gəlirsiniz bura. Bəli, mən artıq sizi ikinci dəfədir ki, burada görürəm. Neyinirsiniz ki burada? Siz nə alırsınız belə? Doğrudan. Qəşəng yeni üçün əşyalar var burada. Yolka da var. Hə, bunun qiyməti düşüb 14 manata. Deyəsən 20 manat almışdım bunu. Qəşəng endirimlər var, Mərva xanım. Böyle 19 manat deyil, 6 manat eləyir. Doğrudan, hə. Hər şey var məndə. Bu var. Bu var. Yox, mən belə açdım. Hansı rəng istəyirsən olsun? Bu ya da bu. Skrətini istəyirəm. Nə rəngdir? Bax buna. Sənin istədiyin rəng. Ama biz özümüz giyinirdik. Orada konserde kırmızı stollar var.
oturacaqsan, gözləyəcəksən. Biz bir dəfə tez bazar səslərləyik. Gələcəyik konsertə. Pərdənin dalında olacaq. Yox. Günlərin Mərvanın kursda tədbiri var. Orada çıxış edəcək. Mən də gedib seyr edəcəm Mərvanı. Axlara, bu Mərvanındır, Smith. Bir də bunlardan almışam. Mərvaya tapşıracağım yeməsin. Bir dənə bundan yeyə biraz. Çünki təzəlikcə sağalıb, qorxuram xəstələnər tezdən. Bura uşaqlığımın məhəlləsində mən burada böyümüşəm, amma mən buraları tanımıram da, Mərvaya halal olsun. Keç. Mərva məhəllənin hər yerini tanıyır. Bura bizim məhəlləmizin arxa tərəfləridir də. Mən buranı tanımıram. Allah and olsun, şokdayam ki, burada nə qəşəng yer var imiş belə. Ondan burası deyirəm, hələ neçə aydır. Uşaqların da şirniyyatlarını verdim. İndi gedirəm asan xidmətə. Orada Sima üz tanıma məndə biraz problem olduğu üçün gedirəm onu həll eləməyə. Ondan sonra gedəcəm lazerə. Lazerə də hara gedim bilmirəm. Çox güman ki, Afmolda lazer yerləri çoxdur. Çalışaram ki, ora gedərəm. Asan xidmətdəki İnqilabdadır, yaxınlıqdadır. Mən asan xidmətə gəldim. Şəxsiyyət vəsiqəmi həll elədim. Burada bir qəşəng kafe gördüm. Çox qəşəng bir dizaynı falan. Evin yanındakı kofe yerinə getmək istirdim, kofe shopa. Düşündüm elə burada var imişkən qəşəng də yerdir. Bir dənə sendviç belə, krasan sendviç sifariş elədim. Sezarlıdır bu. Çayımı da içib gedirəm lazerə. Heç ümumiyyətlə bilmirəm hansı lazerə getməliyəm. Çünki həmişə getdiyim yer artıq ora getmirəm. Sonra da Mərvanın dalınca gedəcəm. Yanımda kim var? Dilara. Səki bir də görəm yazır mənə, hansındasan gəlirəm. Dedim, gəl İnqilabdayam. Onunla da üzrə qəşəng bir dənə burada kofe yeri var da. Dedim, gəl bir dənə qəşəng kofe içək, sonra gedərsən problemlərimi həll eləməyə. Bitməyən problemlər. Dinaranın 2 yaşda bir dənə qəşəng balası var. Allah saxlasın. Onu nəsə bağçaya qoyacaq, nəsə şəxsiyyət, nə lazımdır? Qeydiyyat eləmək lazımdır. Biz yedik, içdik qəşəng. Doydun? Hə, dəhşət axırıncı güclə getdi. Kökəlmək istəyir. Mən indi arıqlamaq istəyirəm. Mən yayda dəhşət istəyirdim kökəlmək. İndi buna baxın nə boyda olmuşam. Buna da məsləhət verirəm ki, kökəlmə. 5 kiloqram, so. Yox, 5 kilo sənin dəhşət çoxdur. Mən bilirsiniz də çaşqa həvəskarıyam. Görün necə gözəldir. Bunlar da brulok. Gel, gel bir dənə burada da şəkil çəkək. Günüm. Ad günümü almışlar, danışmırlar. Mərvanı hazırlıqdan götürdüm. Gəldim bir dənə saat mağazası var idi. Sarxanada bir saat görmüşdüm, çox bəyəndim. Gəldim ki, alım onu, gördüm, yoxdur, bitir. Mərvanı bir dənə yormuşam. Aç ağzını. Necədir? Mərvaya dolma dedim, özümə xəngəl. Əlisini məsəl alıbı. Necə? Oğlanın əlisini salıb. Əlisinə yox, əlinə. Ödədir. Pulun var, mənə pul ver. Ödə, necə pulun yoxdur? Sən elə adın elə markadır. Mən də adından verərəm. Gəl bura, gəl bura. Yolum. Mərva, yox, gəl bura, gəl bura. İzləyirsənsə Sarxana hala rəklər göndərirəm. Bax, görək nə alıb sənə? Ne şirindir bu. Göz kırptık. Gel bunu asıl bırak. Olsun, sonra vurarsan. Bu mənimdir. Ha, bu mənimdir, yaxşı? Ayda. Xəcər.
dartaq. Mən də buradan dartım. Sen en boyda olsun baba. Nerede bu? Qol bağımdır. Ayda. Bax. Burada yanlış ya. Burada. Ne yapıyorsun? Nesini salata var? Yarım saat var. Bir tane kızım var. Qızlar, deməli, Sarxananın boynunda bir gözəl sep görmüşdüm də. Çox bəyəndim. Dedim, hardan almısan? Mən də istəyirəm eynən beləsini. Ondan sonraki görüşdə bir də görəm mənə eynən həmin o sepdən alıb. Baxın, necə gözəldir. Belə bir sabunu mən bunu qoyacam hamam Ama bunu otağıma. şey oxşatdım. Sana bunu şey oxşatdım. O Ay böyle bala, burada uşaqdan çox hamısı xalalardır. Belə bir kist, Faberlikin kistidir. Ümumiyyətlə istəyirəm o qədər kistlərim olsun belə burada. bax. Çünki tez-tez istifadə edirəm, Mərva qırılar. Və tez-tez də yumağa ehtiyac olur. Ona görə çalışıram ki, sakla. çox kistim olsun. Yok. Bir də Hanı? Alexeyev'in Hanı? highlighter'dır. Bu biraz tünd highlighter'dır. Bu mənə çox maraqlı gəldi. Rəngi. Dedim benimdi. Çox qəşəngdir. Aydanın parıltısı. Karapkan benimdi. Bir tane. Çox bəyəndim bunu. Qızlar, biz yatmamışıq. Bu arada gülüm var. Mehdi mən almışdı. Yeni əşyalar var. İstəyirəm onları sizlərə göstərim. Sizə bir dənə gülməli şey danışacağım. Rossmanndan. Deməli, Rossmanndan belə bir çən paleti almışam. Bakın. Ay kağıt ver. Mehdi də elə bilib ki, deməli evdə çayla içmək heç də yox idi. Mən də bunu belə çıxarıb qoymuşam. Bu da sevinə-sevinə gəldi. O nə qəşəngdir, şokoladdır. Mən də qışqıram, əl vurma, o şokolad deyildi. Necə şokolad deyildi? O şokolad deyil. Bu bilirsən nədir Mərva? Bax. Kesmez gazeteyim. Çən paletidir. O zaman bende bundan kız forması var. Mərvada da var. Dən baxın necə gözəl rəngləri var. Bakın. Bakın. Deyən Mərva. Bakın. Mərva sakit davranış. Psikologdan bir parçasını verdim. Ümumiyyətlə mən çəndən çox istifadə eləmirəm. Bilmirəm teksturası necədir. Amma qəşəng rənglərdir. İstəyirəm biraz belə yəni çuşkarski, mavi, nə bilim sarı, təhər belə şeylər rənglərdən istifadə eləmirəm. Sonra Rossmanndan niasinamid tərkibli üzüma gel almışam. Zephyrus'dan. Bunu çox tərifləyirlər. Mənim dərim yağlı dəri olduğu üçün mənə bunu məsləhət gördülər. Yağlı görüntünü azaldır. Catrice'dən konsiler aldım. Mən orada yoxladım. Örtücülük xoşuma gəldi. Sıfır 10. Və bunu mənə rəfiqəm Dinara çox təriflədi. Estaladorun sanki eynisidir. Mənim də dərim çox yağlı dəri olduğu üçün dedim alıb bir yoxlayım. 030 nömrə. Bu niyə bu niyə qırılıb ki bu? Gedib bunu dəyişim. İstifadə eləmək istəmirəm. Niyə mənə qırıq məhsul veriblər? Əsəbləşdim nə var? Mən qırıq olan heç nə istəmirəm. Bu arada üstümdə olan Sarxananın hədiyyəsidir. Olivia'dan belə bir gel almışam. Amma bu vanna köpüğü üçündür. Belə mən bunun bədən üçün gelini almışam. Bir gözəl iyi var. Qızlar, dəhşət bir, yəni tünd iyidir. Fərqli bir iyi var da. Yəni məsləhət görürəm. Olivia'ya gələndə bir dənə bunu orada iyiliyin, bəyənəcəksiniz. Mənim ən sevimli şampunumdur. Bu sırf boyalı saçlar üçündür. Boyalı və kimya prosedur görmüş saçlar üçündür. Mən saçımı bundan yuyanda duşun altında belə saçım yumşaq olur.
Sanki elə bir ki, maska effekti verir. Belə bir pomada almışam. Mən bəyənirəm bu rəngləri. Lüks Visage. Nömrə isə 20. Bu serumdur, keratinli. Bu Mehdi üçündür. Onu da onu almışam saçlarına. Dedim bir dənə ona da bir şey alım. Balaca da olsa. Üstdən belə bir aksesuar saxlama qabı aldım. Həmişə bunu görürdüm, almaq istəyirdim. Deyəsən endirimə düşmüşdü 20 manata. Dedim ki, niyə ki də almayım. Bu qiymətə əladır. Baxın. Bunun deyəsən, məndə artıq 4 dənədir. Mən bir dənəsini də almışam. İçmək bilməyən asılqanlarım. Bundan bəlkə bir 100 ədəd var artıq evdə. Şo qızlar. Tonal krem 18 manat. Üzüma geli 16 manat. Bu 8 manatdır. Concealer 12 manat. Mən istəyirdim ki, sabahdan Mərvanı məktəbə aparım. Ancaq bu xalla olmaz. 4-cü gündə dincəlsin, uşaq tam sağalsın. Çünki inqalyasiya eləyəcəm. Görürsünüz necə öskürür. Bəlkə sabaha daha yumuşalar sinəsi. Bilmirəm, bəlkə 5-ci gündən apararam Mərvanı məktəbə. Əgər yaxşı olmasa, saxlayacağım 1-ci günə. Mən makyajımı silirəm və yatmaq lazımdır. Sizdən sağolaşıram. Yeni vlogda görüşərik.